Elhamdülillah ve salatu ve selamu ala men la nebiyye ba'dehu ve ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz Müslümanlar, məlum şəxsin Allah və Rasuluna iftiraların mövzusunu davam ettiririk. Biz zikr etdiyimiz məsələlərdən 4 dənəsi qalmışdı. 16-cı iradımız, 16-cı rəddiyəmiz. Deyirik ki, qadiyyatdan nəql etdiyin küfrə özün düşürsən. Çünki sənin dediyin sözlər də ümməti zəlalətlə, yəni Rasulullah sallallahu aleyhi və səlləmin sözünü dəyişdirməklə ittiham etməkdir. Yəni, zaten dediyin şeylərin özün də fərqinə varmısan, nə danışdığını özün də bilmirsən. Və dediyin şeylərdən də yəni, çıxan nəticəndə təbii ki, hesabı almırsan. Yəni, sən dediyin şeylər, bu zikr etdiyin şeylər, Rasulullah sallallahu aleyhi ve sellemin sözünü, yəni ümmət ittifak eləyib. Rasulullah sallallahu aleyhi ve sellemin küfür dediği şeyin küfür olmadığında ümmət ittifak eləyib deyirsən. Birinci ümmətə iftira atırsan, ikinci sözünün gərəyi ilə sən ümməti zəlalətdə, yəni Rasulullah sallallahu aleyhi ve sellemin sözünü dəyişdirmək üzərində birləşməkdə ittiham edirsən. Bunun özü də bir küfürdür. Sənin üsuluba görə. Sənin üsulun bunu gərəklidir. 17-ci məsələ, Sahabə radiyallahu anhumun icmasını zikr edib, onun səhih və haqq olduğunu deyirsən, sonra da sahabələrdən sonrakilərin ixtilaf etdiyini deyirsən. Bu, ən xeyirli ümmətin, ən xeyirlilərinin icmasını müxalifət edənlər niyə ittiham olunmurlar ki? Şübhəsiz ki, bu ümmətin ən xeyirliləri, ən əfsəlləri kitab və sünnətdən sahabələrdir. Allah hamısına razı olsun. Özün deyirsən ki, bu icma haqdır, səhihdir və haqdır və sonrakilərin də həmin icmaya müxalifət etdiyini deyirsən. O zaman necə olur? Yəni, niyə ittiham olunmurlar ki bunlar? Ən xeyirlilərin icmasının üzərində, bəs icma hüccətli deyirsəm, niyə onlara hüccət olmayıb ki? Yəni, istənilən zamanda, istənilən toplum, alim deyə adlandırılan və ya müştəhid deyə adlandırılan toplum sahabənin icmasına müxalifət edə bilər. Sən buna cavaz verirsən. Və niyə bu ittiham olunmur? Nə üsuldur bu? Danışanda kimlərisə üsulsuzluqla ittiham edirsiniz, amma özünüz üsulsuzluğun ən böyüyünü edirsiniz. 18-ci məsələ deyirsən ki, bir dövrdə ittifak olur, sonra ixtilaf olur. Sonra yenə ittifak ediblər. Yəni, bu nədir? Bu nə dindir? Əvvəl ittifak, sonra ixtilaf, sonra yenə ittifak, sonra yenə ixtilaf. Yəni, Allah subhanətlə nazil etdiyi din budur. İttifak elə, sonra ixtilaf elə, sonra yenə ittifak elə, sonra yenə ixtilaf elə. Belə din olur, eləmi? Sizin dininiz belədir. 19-cu məsələ deyirsən ki, sahabələr bir şeydə ittifak edibsə, bu o demək deyil ki, hər ittifak edilən məsələdə ixtilaf edən kafir olur. Sizin icmaya müxalifət edən kafirdir. Siz dediyiniz kimi deməyən kafirdir, amma sahabələr bir şeydə ittifak edəndə, bu o demək deyil ki, hər ittifak edilən məsələdə ixtilaf edən kafir olur. Yəni, çox belə, yəni, Yahudi standartınız var sizin. Yəni, öz işinizdə yarayanda, yəni, ittifak edilən məsələdə ixtilaf eləmək, yəni, bu küfür deyil. Amma işinizdə yaramayanda, ittifaka müxalifət edən kafirdir, icmaya müxalifət edən kafirdir. Sahabələrin ittifak etdiyi məsələdə ixtilaf edənlər kafir olmursa, sizin ittifak etdiyinizdə ixtilaf edənlər nə kafir olur? Deyirsən ki, onların ixtilafı nas üzərindədir. Onların ixtilafı nas üzərindədir də. Yəni, sizdən başqa nası bilən yoxdur. Necə olur ki bu? Deyirsən ki, ümməti tadlil edən, yəni zəlalətdə ittiham eləyən kimsə kafir olur. Qadiyyatdan və sarğını zikr eləyirsən. O zaman sahabənin icmasına müxalifət eləyənlər nə kafir olmurlar ki? Bu ümmətin ən əfsəli sahabələrdir. Yəni, sən özün ziddiyyət içərisindəsən, amma qalxıb insanlara ittiham edirsən. Ən sonda sənin Nəzzami adı verdiyin topluma qarşı danışanda 2 dənə məsələ zikr eləmişsən. Onun üzərinə qısa çalışacağım ki, əlimdən gəldiyi qədər qısa olsun. Mülahizələrim var. Birində iddia edirsən ki, yəni mən ona görə deyib, sünnətdir və s. deyirsən və mən ona görə deyib, bidətçilərlə danışanda, bidətçilərin haqqında danışanda və s. bu məzmunda bir kəlam zikr edirsən, mən onlara aşağılayıcı sözlər deyirəm. Orada verdiyin sözlərdə mən burada qeyd eləmişəm. Səfi,
axmaq, yekəbaş, iki eşyəyin arxasını bölə bilməyən, tərbiyəsiz, əxlaqsız, hətta taxtabaş da demişdin, səhv eləməsən. Yəni, mən əgər səni bidətçi görürəmsə, o zaman sənin mənhəcinə görə bu sözləri sənə deyə bilərəm. Sənə səfeh deyə bilərəm, sən səfehsən, sən axmaqsan, sən yekəbaşsan, sən iki eşyəyin arxasını bölə bilmirsən, sən tərbiyəsizsən, sən əxlaqsızsan deyə bilərəm də ondan. Sənin mənhəcinə görə deyə bilərəm. Sən məni bidətçi görürsən, mən də səni bidətçi görürəm. Sənə halaldır bunu demək bizə haram mıdır? Hələ üstəlik, sən etdiyin şeyin misilləməsini edirəm mən sadəcə olaraq. Özüm bunu demirəm. Desəm mətər olar, xoşuna gələr. Yəni, səfey, axmaq, yekəbaş, taxtabaş, iki eşyəyin arxasını bölə bilməyən nə sözlər sərf edirsən sən danışanda? Bu insanları sən aşağılamaqla, yəni, nə əldə etmək istəyirsən, nəyə nail olmaq istəyirsən? O zaman bundan sonra, yəni, sənin haqqında danışanda mən bu sözlərdən görə istifadə edirəm ki, sənin özünün qəbul etdiyin, mənimsədiyin, yəni, üslubdur, metoddur bu. Və ikinci mülahizə etdiyim şey, yəni, üzərində bunu danışmışdım zamanında, sadəcə olaraq örnəkləndirməsini eləmək istəyirəm. Yəni, sən dediyin sözün deyirəm ki, fərqinə varmısan? Yəni, nə deməkdir, hara çıxarır, nə deməkdir, onun sən fərqinə varmısan? O sənin problemindir, özün bilərsən. Fərqinə vara bilmirsən, danışırsansa, bədəlini ödəməlisən. Deyirsən ki, yağış və s. məlum verdiyim misallardır. Deyirsən, 4 məzhəb bu enən vəhyin içindədir. Və mən sənin üsulundan geçsəm, bu sözə görə mən səni təkfir etməliyəm, səni kafir saymalıyam. Sənin üslubuna görə və yenə də sənin üslubuna görə bu dediyin sözlər var, səfeh ilə başlayan. Onların hamısını sənə deməliyəm. Nəyə görə? Çünki sən deyirsən ki, Allah Azze və Cəllənin nazil etdiyi dinin içində 4 məzhəb var. 4 məzhəbdən biri Hənəfi məzhəbidir. Ən yaygın, ən məşhur və s. Və məzhəbin barisində də İmam-ül A'zam deyirlər. Ən əzəmətli imam deyirlər. Həmin məzhəbin ən məşhur fiqh kitablarından biridir. Əd-Durrul Muxtar və Xaşiyyət İbn Abidin, Raddul Muxtar isimli kitabdır. Birinci cilddə, səhifə 558-də məşhur namazda Əl-Haqqu bil-İmamə, imama ən haqlı imamlığa, namazda imamlığa ən haqqı olan kimsə babında, yəni kimlər imamlığa daha haqqı olan kimsələrdir. Onların haqqında danışanda deyir ki, Thumməl əşrafu nəsəbə. Sonra nəsəb yönündən daha əşraf olan, yəni şərəf sahibi olan kimsə. Və deyir ki, davamında Zədə fil burhani thumməl əhsanu savta. Deyir, Burhan kitabında ziyadə edərək dedi ki, sonra səsi ən gözəl olan. Və fil əşbəhi qabili təmənil mitl. Thumməl əhsanu zəvcətən. Əsas, yəni bura gəlmək istəyirəm. Deyir ki, sonra zövcəsi daha gözəl olan. Thumməl əhsanu zəvcətən. Bax, belə də deyir. Sonra zövcəsi daha gözəl olan. Yəni, 2 nəfər imamlığa, 2 və ya daha çox imamlıq belə deyək, namizədi var. Onların arasında seçilməlidir ki, hansının zövcəsi daha gözəldirsə, o imam durmalıdır. Sən iddia edirsən ki, bunu haşa və kəllə, haşa, haşa. Allah Subhanahu wa Ta'ala indirib səmadan ki, imamlıqda, yəni imam seçəndə, imam təyin edəndə, bunda bərabər olsalar, o zaman baxın görün hansının zövcəsi daha gözəldir, o imam dursun. Sən iddia edirsən ki, bunu Allah Subhanahu Ta'ala indirib. Thumməl əktəru mələn. Sonra malı daha çox olan. Thumməl əktəru cəhan. Thumməl andafu təvbə. Thumməl əkbəru rəsə. Sonra başı daha yekə olan, yəni yekəbaş olan. Deməksə ki, Allah Subhanahu Ta'ala bunu nazil edib. Vəl asğaru udva. Başı daha yekə olan, üzvü də daha kiçik olan. Sən demək istəyirsən ki, bunu Allah Subhanahu wa Ta'ala indirib. 4 məzhəbdən biridir. 4 məzhəb deyirsən, filtrdən keçib, filtrasiyadan keçib və s. və s. O filtrdən keçən məzhəbin ən məşhur, ən mötəbər fiqh kitabında bu yazılır. Thumməl əhsanu zəvcətən, thumməl əkbəru rəsən vəl asğaru udva. Sonra zövcəsi daha gözəl olan, sonra başı daha yekə olan, üzvü
daha kiçik olan. Sən bunu deyirsən. Sənin dediyin söz budur. Yenə həmin kitabda, yenə birinci cilddə müqəddimədədir, səhifə 56-da Əbu Hanifənin məzhəbini tərifləyir və deyir ki, ilə ən yəhkuma biməzhəbihi İsa aleyhissalam. Ta o vaxta qədər ki, İsa aleyhissalam onun məzhəbi ilə, yəni Əbu Hanifənin məzhəbi ilə hökm edənə qədər, yəni müsəlmanlar iman edirlər ki, qiyamətdən öncə İsa aleyhissalam gələcək və ədalətlə hökm edəcək. Hənəfi sənin müsəlman qardaşlarıma görə 4 məzhəb haqdır, filtrdən keçib. Sənin o filtrdən keçən məzhəblərinin birinin mənsublarına görə öz məzhəbindən də bu sözünü inkar edənlər var. Məsələ o deyil. Məsələ odur ki, bunların ən mötəbər kitabında bu yazılı olaraq durur. Və 1000 ildə ki, bu çap olunaraq yayılır. Adam iddia edir ki, İsa aleyhissalam haşa və kəllə Əbu Hanifənin məzhəbi ilə hökm verdi. Yəni haşa və kəllə İsa aleyhissalam hənəfi olacaq. Bir dənə o qalıb desinlər ki, qiyamətdən qabaq İsa yox, Əbu Hanifə nazil olacaq. Əbu Hanifə ölməyib, göyə çəkilib. Bir dənə o qalıb desinlər. Sən demək istəyən ki, bunu Allah subhanahu wa ta'ala samadan indirib, eləmi? Hətta həmin kitabda, elə həmin səhifədə belə bir yerdə var. Və əmmə Səlmanul Farisiyyu radiyallahu ta'ala anhu fəhuvə və in kənə afdala min Əbi Hanifətə min haythus suhbə فلم يكن في العلم والاجتهاد ونشر الدين وتدوين أحكامه كأبي حنيفة. Deyir ki, Səlman el-Farisi radiyallahu anh'a gəldikdə isə o, baxmayaraq ki, sahabəlik yönündən Əbu Hanifədən daha əfsəldir. Lakin elmdə, ictihadda, dini yaymaqda və onun hökmlərini tədvin etməkdə Əbu Hanifə kimi deyil. Yəni Əbu Hanifə üstünüymüş, bu yöndən üstünüymüş. Sahabidən sahaba deyirlər Əbu Hanifə. Sahabə olsa hamısından üstün olarmış yəqin ki, bunlara görə. Çünki adam deyir ki, وَاِنْ كَانَ أَفْضَلَ مِنْ أَبِي حَنِفَةَ مِنْ حَيْثُ الصُّحْبَةِ فَلَمْ يَكُنْ فِي الْعِلْمِ وَالِاجْتِهَادِ وَنَشْرِ الدِّينِ وَتَدْوِينِ أَحْكَامِهِ كَأَبِي حَنِيفَةَ. Amma deyir, elmdə, yəni Əbu Hanifə Səlman el-Farisdən daha elmlidir. Ondan əfsəldir, ictihadda da ondan əfsəldir, dini yaymaqda da ondan əfsəldir, dinin hökmlərini tədvin etməkdə də ondan daha əfsəldir. Səlman el-Farisi radiyallahu anh, o digər sahabələr canları ilə, malları ilə, qanları ilə bu dini yayıblar. Hənəfi, sənin o 4 məzhəb dediyin, 4 haqq məzhəb saydığın filtrdən keçmiş məzhəblərindən birinin ən məşhur kitabının da içində bu cümlələr yer almaqdadır ki, Əbu Hanifə elmdə, ictihadda, dini yaymaqda və dinin hökmlərini tədvin etməkdə Salmandan daha fəzilətlidir. Demək istəyirəm, bu səmadan eləyib bu. Eləcə də sənin və sənin düşüncəndə olan insanların belə ağız dolusu imam dediyi Nəvəvi Minhəcü't Talibində 383-cü səhifədə deyir ki, Tuhramul ummahat və kullu mən varadətkə varadət mən varadəkə fəhiyyə ummuk. Deyir ki, analar haramdır, analar filan kəslərdir deyir və qızlar da zikr edir və deyir ki, qultu, mən deyirəm ki, Nəbəvi deyir. Vəl-məxluqatu min zidahu təhillu ləhu. Deyir ki, kişinin zina etdiyi qadından doğulan qız uşağı ona halaldır, təhillu ləhu. Və yəhrumu aləl mər'ati vələduha min zina. Deyir, qadına da zina etdiyi kişidən doğduğu övladı ona haramdır, deyir. Yəni, kişi zina etsə, onun qızı olsa zinadan, zina etdiyi qadın o kişidən qız doğsa, o qız o kişiyə halaldır. Bunu sənin imamın Nəvəvi deyir. Demək istəyən ki, bu səmadan inib. 4 məzhəbin mənsubudur da. 4 məzhəbin, yəni birisi Şafii məzhəbinin ən məşhurlarından biridir. Demək istəyən ki, haşa və kəllə Allah subhanahu wa ta'ala bunu səmadan indirib. Bunu mu demək istəyirsən? Vallahi, burada o qədər qovulları var ki, mən onları oxumağa həya edirəm, utanıram. Lakin sənin həzəyanına, cəfəngiyyatına cavab vermək üçün bir dənəsini oxuyacağım inşallah.
Bəziləri dedilər, əgər adam heyvanla cinsi əlaqədə olsa, o heyvanın doğduğu adam heyvanın sahibinin mülküdür. Bu məqisdir, yəni qiyas olunmuşdur. Mən deyirəm ki, anası yeyilən olsa da, onu yemək halal deyildir. Çünki yeyilənlə qeyrisindən olanın yeyilməsi halal deyildir. Qaldı bircə o məsələ ki, əgər qoç bir qadınla cinsi əlaqədə olsa və qadın ondan övlad doğsa, onun hökmü odur ki, o, qoçun sahibinin mülkü deyildir. Sonra əgər anası azad qadın idisə, təbəən, yəni anasının hökmünə tabe tutularaq azaddır. Əgər qul idisə, o zaman sahibinin mülküdür. Yəni, səhv eşitmədiniz. Kəlmə necədirsə də oxumuşam. Müəllif Muhammed ibn Abil Abbas, Əhməd ibn Həmzə Şihabuddin Ər-Ramli Əş-Şafi'i. Nihayətul Muhtac ilə Şərhil Minhac. Kitab-ı Tahara, Babun Nəcəsə. 1-ci cild, səhifə 238. Darül Kutubun İlmiyyə Nəşri Beyrut. Demək istəyir ki, bunu Allah Subhanahu wa Ta'ala səmadan indirib. Yəni, müsəlman, həşə və kəllə, yəni müsəlman qadın qoçla cinsi əlaqəyə girir, həmin qoçdan hamilə qalır, həmin qoçdan uşaq doğur, ha? Bunu mu demək istəyirsən? Allah Subhanahu wa Ta'ala bunu indirib səmadan. Yəni, dediyin sözləri, sən oxuduğun ayəti başa düşmürsən, oxuduğun hədisi başa düşmürsən. Lakin başlamısan ki, nəzzam belə getdi, bəzzam belə gəldi, mıncıq belə gəldi, bazarda bilim neynirdi, nə vardı. Yəni, vallahi ki, könül istəyir ki, o, sənin o müxalifləri və dediyin sözləri yəni, özünə deyə insan, lakin bizim əxlaqımız ona yol vermir. Yəni, sən etdiyin şeyin misli ilə özünlə müamilə etmək istəyər insan, amma etmək istəmirik. Sadəcə olaraq bunlar icebergin görünən azacıq bir tərəfidir ki, yəni sənin o filtrdən keçmiş məzhəblərində var. Hələ filtrdən keçib bu gündədir, filtrdən keçmirdə gör nə gündə olardı. Allahdan qorx, insanları aldatma, insanları belə batil şeylərə dəvət etmə. Vaxt gələcək, vaxt çatanda öləcəksən, hər kəs öləcək, sən də öləcəksən, mən də öləcəyəm. Mən əlhəmdülillah Allah və Rasuluna dəvət edirəm, başqa heç bir şeyə dəvət etmirəm. Sən isə insanları səmadan enmişdir dediyin və vəhyin içində olan 4 məzhəbdir dediyin bu məzhəblərin içində nələr var, sən də insanları buna dəvət edirsən. İxtilaflara, təfriqəyə, bölünməyə, təkfirləşməyə dəvət edirsən. Haqlı və ya haqsız müsəlmanlara qarşı etdiyin müamilələr və s. hesabını verəcək. Hamı hesabını verəcək, sən də verəcəksən. Mən Allah və Rasuluna dəvət edirəm, başqa heç nəyə dəvət edirəm. Sən olmur, kim olur olsun, heç kimin buna deyəcək heç bir şeyi yoxdur. Heç bir şeyi yoxdur. Amma sən etdiyin şey və sənin kimi dəvət edən insanlar Allah və Rasulundan başqa bir çox şeylərə, bir çoxlarına dəvət edirsiniz. Onun hesabını verəcəksiniz. Allahdan qorxun. Axir da'vanə elhamdülillahi rabbil ələmin.